Fevralın 21-də Fransa Respublikasının prezidenti Emmanuel Macronun Parisdə Ermənistanın baş naziri ilə birgə mətbuat konfransı zamanı Azərbaycana qarşı səsləndirdiyi və Ermənistanı bir tərəfli qaydada müdafiə edən əsassız iddialarını qətiyyətlə pisləyirik. APA xəbər verir ki, bu fikir Fransa prezidentinin iddialarına dair Azərbaycan Xarici İşlər Nazirliyinin şərhində yer alıb. Bildirilib ki, 30 ilə yaxın müddətdə hüquqları pozulmuş ərazilərindən didərgin düşmüş kütləvi qırğınlara məruz qalmış azərbaycanlıların hüquqları barədə indiyə qədər heç bir şərh verməyən Fransanın öz istəkləri və heç bir zorakılıq tətbiq olunmadan Azərbaycan ərazilərini tərk etmiş ermənilərin hüquq və təhlükəsizliyindən danışması tamamilə yersizdir. Bununla yanaşı Almata bəyannaməsi və müəyyən xəritələr çərçivəsində ərazi bütövlüyünün vacibliyinə toxunan Fransa tərəfinin nəyə görə məhz bu kimi razılaşmalara zidd olaraq 30 ilə yaxın müddətdə davam etmiş Ermənistan təcavüzünə və Azərbaycan ərazilərinin işğalına, habelə hazırda Ermənistanın Azərbaycanın 8 kəndini hələ də işğal altında saxlamasına qarşı çıxmaması sualına aydınlığı gətirməsi daha faydalı olardı. Heç bir təhrik edici amil olmadan 5 aya yaxın davam edən sabitliyi pozan Ermənistanın tənqid edilməsi əvəzinə Azərbaycanın qeyri-proporsional cavab tədbiri görməkdə təqsirləndirilməsi qəbul edilməzdi və bu kimi qərəzli yanaşmalara son qoyulmalıdır. Fransanın bölgədə yeni gərginliyi yaratmaq, sülh və sabitliyə mane olmaq istiqamətində yürütdüyü məkirli siyasətin heç bir nəticə verməyəcəyini bir daha bəyan edirik. Azərbaycan Xarici İşlər Nazirliyinin şərhində vurğulanıb.